Buranı düzeltmişsiniz. Ama xətləməni düzgün eləyin də. Və ümumiyyətlə məndə bir sual yaranır. Bu xətlər niyə tez silinir ki? Əhəynəndir. Bax, burada qəşəng bölüblər. Yuxarı baxanda bilirsən ki, nə hara gedir, hansı zolaq, hansı istiqamətə gedir. Geriyə dönmək buradan qadağandır. Burada ancaq düzünə. Bax, burada bir piyada keçidini qəşəng eləyiblər. Eləmişsiniz də, bu nişanlamanı da o biri tərəfdə eləyəydiniz. Düz demirəm bəlkə. Amma məsələ ondan ibarətdir ki, bu müddət ərzində mən nə qədər deyinsəm belə sükan arxasında, amma bu belə qırmızı zonaya daxil olmuram və siqnal vermirəm. Kimsə yola girmək istəyirsə, girsin, problemdir. Yük avtomobilinin arxası ilə getmək istəmədi, düz elədi. Çünki qoşa təkərli yük avtomobilinin arxası ilə gedəndə bu təhlükəlidir. Qoşa təkərin arasında daş çıxa bilər. Orada daş ola bilər, o fırratdı düz üstü. Ona görə çalışın yük avtomobilinin nə arxasında olun, nə də yanında.